Deməli, ilk öncə bura gəldiyiniz üçün bu gün nəfəs qanvası yadınızdadır. Jurnalistlərə, səfirlik işçilərinə, adi vətəndaşlara, siyasətdən anlayışı olan, siyasətdən anlayışı olmayan, siyasətin içində olan, siyasətdən kənar olan insanlara öz təşəkkürümü bildirirəm. Yəni, bu gün darısqallıqdır. Bu, mənim üçün problem yaratmaq, mənim üçün əlbəttə fəxridir ki, bütün Azərbaycan xalqını görür ki, bu gün Mehman Hüseynov və mənim kimi insanlar bu ölkədə hansı şəraitdə mübarizəni aparırıq. Yəni, bu mənim evimdir, hamı bunu görsün ki, burada mən yaşayıram, ata ocağımdır və düşünürəm ki, burada mətbuat konferansı keçməyə çətinlik də olsa, bu mənim üçün şərəfdir və bunun, yəni sözlərlə başa salmaq bir az çətin olacaq. Düşünürəm ki, mətbuat konferansı artıq başlamaq olar. İlk öncə ondan başlamaq istəyirəm ki, bu müddət ərzində, bu iki il müddət ərzində mən həbsxanada olarkən mübarizəmi həbsxanada davam elətdirdim və bu mübarizə mənim üçün çox baha başa gəlib. Niyə? Çünki bu illər ərzində mən ən əsası öz anamı itirdim. Çox şübhəli məqamlar altında. Bu müddətlər ərzində mənim ailəm, belə deyək ki, dağılıb, atam bir yerə, qardaşlarım birini bilirsiniz ki, Emin Hüseynov xaricdədir, biri hərbidə idi, Naxçıvanda anamı itirmişəm və bu itkilərə baxmayaraq mən çalışırdım ki, ayaq üstə durum, insanlara, Azərbaycan xalqına göstərdim ki, mən möhkəməm və mübarizəni davam elətdirirəm. İndiki dövrdə mən hal-hazırda indi həbsdən azad olunmuşam. Bütün hadisələrdən deməli xəbəriniz var, nələr olub. İlk öncə mənim bugün azadlıqda olmağımın səbəbləri və səbəbkarlarına mən böyük təşəkkürümü bildirmək istəyirəm. Bu ilk növbədə Azərbaycan xalqıdır. Azərbaycan xalqı bu mən çətin vəziyyətdə olanda həbsxanada arzlıq eləyəndə, mübarizəni aparanda onlar mənim yanımda olublar. Azərbaycan xalqından əlavə olaraq, deməli, Avropa parlamentinin üzvləri, deputatları, Amerika senatları, beynəlxalq təşkilatlar, Amnesty International və s. və s. Avropa Şurası beynəlxalq qurumlar, yerli qurumlar, yerli təşkilatlar eyni anda mən deməli Bakı İstintaq Təhsilxanasında azlıq keçirərkən mənimlə birgə həbsxana yaşayan digər siyasi məhbuslar İlkin, Rüstəmzadə, Bayram, Məmmədov, Qiyas, İbrahimov və digər dostlarım mənlə bir yerdə azlıq aksiyası keçirdilər. Başqa deməli Musavat Partiyasının gələr yaxında mənim dostlarım, jurnalist dostlarım, əqdə dostlarım, onlar da mənə dəstək olublar, acdıq aksiyona borçluluqlar. Və əlbəttə ki, buradan siyasətçilərə, siyasi partiyalara, Milli Şuraya öz təşəkkürümü bildirirəm ki, miting təşkil eləyiblər və həmin mitinglər bildiyiniz kimi minlərlə belə deyək də, o həmin mitingdə siyasətdən uzaq adamlar da var idi və bu çox yürür verici idi ki, bu prosesə biz gözləmədiyimiz adamlar da qoşulub. O həmin miting təşkilatçılarına dəstək verən Musavat Partiyasına, Real Partiyasına təşəkkür edirəm və ən böyük təşəkkür əlbəttə ki, Azərbaycan xalqına və jurnalistlərə, jurnalistlərə ki, hansı ki, çətin durumda, baxmayaraq da Azərbaycanda söz azadlığı, mətbuat azadlığı bir az çətin durumdadır. Demək olar ki, bütün azad mətbuat qalmayıb Azərbaycanda və qalan 2-3 müstəqil düzünü deyən, düzünü çəkib yayan jurnalistlərin
mən belə deyək də həbsxanada çətinlikdə olanda onların qədrini mən bildim ki, yəni 200 nəfər də qalsa yaxşı ki, o durumda yəni həmin insanlar var idi. 2 il müddətində mən həbsxanada nələr olub o barədə danışmaq istəmirəm. Əsas məsələ odur ki, bu 2 il müddətində mən öz anamı itirmişəm və düşünürəm ki, o anamın itkisi mənim və qardaşımın xaricdə olan qardaşımın qisasını almaq üçün bunu ediblər. Necə ki, mənim iş yoldaşım, mənim rəhbər etdiyim Repartiyolar Azalıq və Təhlükəsizlik İnstitutunun əvvəlki direktor Rasim Əliyevin şübhəli ölümü və bunlar hamısı əslində mən düşünürüm ki, anamı itirəndən sonra həbsxanada bir az vəziyyət başqa cürdür. Mən düşünürdüm ki, artıq mən çökəcəm və amma gözləntilərim mənə doğrultmadı. Mən gördüm ki, mən çox güclüyəm və öz mübarizəmi davam elətdirdim həbsxanada, möhkəm ayaqda durdum və belə deyək ki, bu çətinlik ola-ola, baxmayaraq ki, mən anamı itirmişəm, həbs müddətimin, qeyri-qanuni həbs olunduğum müddətimin sona çatmasına 2 ay qalmış Azərbaycan hökuməti mənə təzə bir sürpriz hazırlayıb və mənə qarşı yeni provokasiya, yeni cinayət işi qaldırıb. O barədə deyəcəm, nələr baş verib bu son 2 ay ərzində jurnalistlərin suallarına cavablandıracam. Mən əsas onu bildirim ki, deməli, həbsdən çıxan günü 2 mart evə qayıdarkən, bəli, jurnalistlər burada mənə 3-4 saat gözləyib, onu mən dəyərləndirməliyəm mütləq. Amma jurnalistlər də mənə başa düşməlidir ki, mən 2 ay ərzində insanlar, adi vətəndaşlar, jurnalistlər, beynəlxalq təşkilatlar öz gücünü çöldə göstərərkən, həmin o gücü, həmin o təzyiqi mən içəridə 2 qatını mənə, deməli, Azərbaycan hökumət tərəfindən o zərbələr oldu və mən o zərbələri dözməliydim. Çünki mənim mətbuata, azad mətbuata çıxışım yox idi, internetə çıxışım yox idi, Azərbaycan telekanalları bilirsiniz ki, düzgün informasiyaları vermir və telefon çətinliklərim var idi. Bunların hamısı kriteriyalar, bunların hamısı çox ciddi, belə deyək də, bunlar həbsxana üçün vacib kriteriyaların biridir. Mən evlə danışamırdım, mən rahat telefona çıxıb qardaşımla danışamırdım, düzgün məlumat alamırdım və mən bilmirdim ki, çöldə nə baş verir. Ona görə mən o 2 mart azalda çıxanda bəzi jurnalistlərə bildirdim ki, mənə vaxt verməlisiniz ki, 2 gün ərzində mən araşdırım, görüm sosial şəbəkələrdə mənim haqqımda nə yazıblar. Sosial şəbəkələrdə mənim haqqımda hansı şərb böhtan kampaniyaları olur, mənim adımdan hansı informasiyalar yayıblar. Mənə, deməli, ictimai adamlardan, kimlərdən dəstək olub, onları araşdırmalıydım ki, mən başa düşüm ki, indiki durum nə yerdədir və ondan sonra öz qərarımı deyim. Və bu 2 gün ərzində mən araşdırmalarımı davam elədim. 2 gün ərzində bütün sosial şəbəkələrdə yazanları, mətbuatda yazanları, mitingdə baş verənləri, rayonlarda mən gördüm ki, vətəndaşlar ayağa durub mənə dəstək olublar, onlara öz təşəkkürümü bildirəm. Yenə də bildirəm ki, siyasətə aid olmayan insanlar bu prosesə qoşuldu və bugün bu səylərin, bu mübarizənin nəticəsidir ki, mən bugün azadlıqdayım. 2 ay, siz tərcümə eləməksiniz yoxsa mən davam edim, sonra nəticədə siz tərcümə eləyəsiniz. Davam elə, sonra tərcümə. Aha, tamam edin. Deməli, yəqin əsas bura siz yığışıbsınız ki, biləsiniz bu 2 ay ərzində mən nələr keçirmişəm və mənim başıma nələr gəlib həbsxanada, onu bilmək üçün və Azərbaycan xalqı da bilməlidir ki, mən hansı vəziyyətdə çətinlikdə olaraq mən bu hökumətlə
mübarizə aparmışam, onu indi bildirəcəm. Əsas indi hamı bütün jurnalistlər maraqlanır ki, hadisə ilə bağlı ki, mən ədliyyə işçisinə qarşı güya ki, xuliqanlıq eləmişəm. Yəni o məni tanıyan Azərbaycan xalqı normal düşünən insan başa düşməlidir ki, mənim həbsimə o yenə də bildirirəm ki, mən əvvəlki həbsim də qeyri-qanuni idi. Amma mənim həbsimin sonluğuna 2 ay qalmış ağlı başında olan insan heç vaxt heç bir provokasiya gedə bilməz idi və özünə artıq problem yaratmazdı həbsə yaxın müddətdə. İndi yəqin suallar olacaq ki, bəs bu hadisə necə baş verir? O hadisə ilə bağlı onu bildirmək istəyirəm ki, hadisə ümumiyyətcə baş verməyib. Yəni siz əgər soruşacaqsınız o hadisə necə baş verir, mən sizə bildirəm ki, o hadisə baş verməyib və ona görə də bu barədə mən sizə heç nə deyənmərəm. Çünki hadisə baş verməyib, mən apardılar cərimə tədrisxanasına, saatlar keçir, prokuror ittihamçı gəlir və bildirir ki, ədliyyə işçisi, həbsxana müəssisəsinin işçisi həstəxanaya düşüb və bu ölür. Yəni bir belə deyək də, yuxu kimi idi. Yəni mən heç vaxt gözləmirdim ki, gözləyirdim əslində ki, həbsinin axırına yaxın mənə belə bir sürpriz gözləyir. Yəni amma bu qədər belə deyək də, yəni bu qədər iyrənc şəklində, bu qədər çirkin şəkildə gözləmirdim. Yəni, ən azı heç olmasa hadisəni süni şəkildə yaradıb onu təşkil eləyərdilər və mən başa düşərdilərdim ki, yəni, mən heç olmasa nəsə, hansısa bir təxribata uydum. Amma belə hadisə olmub deyə bu mənim üçün çox pis təsir elədi. Çox pis təsir elədi və nə oldu onu bildirəcəm. Deməli, əvvəllər də siyasi məhbuslara qarşı bildiyiniz kimi əsas, yəni dediklərim bu olacaq. Bildiyiniz kimi əvvəl də siyasi məhbuslara qarşı o cəzalının sonuna yaxınlaşana yaxın onlara qarşı təxribatlar olur. Bu Məmməd İbrahimə qarşı deməli ona yerinə biz atıblar. Əli İnsanova qarşı bu hadisə baş vermişdi və digərlərinə. Problem ondaydı ki, mən düşünürəm ki, həmin insanlar bəlkə vaxtında düzgün qərar atmayıblar deyə mənim başıma da bu hadisə gəlib. Və həmin an haçan ki, mənə qarşı bu haqsızlıq baş verib, mən özümə qərar verdim ki, bu məsələdə mən öz mövqeyimi artıq sərtləşdirməliyəm. Həmin anda deməli, prokuror ittihamçı gəlib mənə bildirəndə ki, Mehman Hüseynov cinayət işi açılıb və bundan sonra 7 ildən 12 ilə kimi azaldan məhdudlaşması gözlənilir. Yəni, həmin an mən bildirdim ki, yəni mübarizənin ən sərt, yəni ən çətin bir imzasına atdım. Mən bildirdim ki, mənim cəzama 2 ay qalıb. 2 ay, yəni 2 mart tarixi mənim üçün çox önəmli bir tarix olacaq. Ya mən öləcəm ki, yəni bu yolda mən öləcəm ki, sabah digər siyasi məhbuslara qarşı bu çirkin kampaniya, bu haqsızlıq olunmasın. Yəni, onlar başa dəyişdilər ki, mən öz mövqeyimdə ciddiyəm və buna da axıra kimi gedəcəm. Mən bildirdim ki, aclıq aksiyasına, ölümcül aclıq aksiyasına başlayıram. Ölümcül aksiyası odur ki, quru aclıq aksiyası. Yəni, nə qida, nə yemək, sudan belə imtina yəmişdim. Suda, yəni, o mənim üçün çox önəmli bir qərar idi. Mənim üçün, yəni, mən onu ona görə eləmədim ki, mən həbsdən qorxurdum. Qorxan insan, yəni, həbsdən qorxan insan heç vaxt bu, belə deyək də, bu mənim fəaliyyətimdən məşğul olmazdı və eləməzdi nazirlərin deməli, belə deyək də, qeyri-qanuni mülklərini araşdırıb
korrupsiyoner məmurların qeyri-qanuni mülkiyyətini araşdırıb, sözün düzünü deyib, Azərbaycanda baş verən reallıqlarını çəkib efirə göstərməzdi. Yəni, əgər mən onları çəkib cəmaat Azərbaycan xalqına təqdim eləmişəmsə, bu o deməkdir ki, mən gözümə bütün çətinlikləri gözümə almışam. Lakin bu hadisə mənim üçün yəni prinsipal bir məsələ idi. Ölümlə dirim arasında mən qalmışdım. Yəni mən yenə də öz mövqeyi bildirdim. Baxmayaraq ki, valideynimi itirmişəm, bu ikinci zərbə idi və bu ikinci zərbəni mən belə boş buraxmayacaqdım da. Nəticədə mən aclıq aksiyasına başladım, quru aclıq aksiyasına. Ondan sonra artıq dönüş onda oldu ki, beynəlxalq bu məsələ ictimailəşib, jurnalistlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən Azərbaycan xalqı gördü ki, bu artıq qırmızı xətti tapdalayıb o tərəfə keçməkdə. Yəni, bu hadisə yəni, onu nə tərəf bildirəm? Bu hadisə, yəni, Azərbaycan xalqı da əmin idi və 100% əmin idi ki, Mehman Hüseynova qarşı bu addım niyə atılır? Yəni, səbəblərdən biri idi ki, bunlar bunu niyə eləyib? Ona görə Azərbaycan xalqı bu çətin durumda öz sözünü dedi. Və biz bugün də sübut elədik ki, Azərbaycan xalqı həqiqətən də mübariz bir xalqdır. Bu xalq yatmıyor. Bu xalq bütün proseslərdə öz mövqeyini bildirə bilir. Necə ki, mənim məsələmdə mövqeyini bildirdi. Deməli, azı aksiyasından başladım. Ondan sonra çətinliklər oldu, hüşumu itirdim, sonra ayaqlar və s. Yəni, o iki ərzində böyük proseslər gedir. Mən Bakı İstintaq Təhsilxanasında olarkən. Və bu mübarizənin nəticəsidir ki, mübarizənin sonu onda oldu ki, o saxta cinayət işi deməli xitam verildi və mən bugün azadlıqdayım, jurnalistlərin qabağında açıq, rahat müsahibəni verə bilirəm. Suallarınız olacaq, bütün suallarınıza açıram. İki ay, mən onu demək istəmirəm, orada nələr baş verir. Çünki elə şeylər orada baş verir ki, onu ictimai təqdim etmək düzgün deyil. Çünki əhəmiyyətsiz bir şeylərdir mənim üçün. Amma elə şeylər var ki, onu demək mütləqdir. Onu yəqin suallar arasında o hissəciklər deyiləcək. Və yəni, əgər sualınız varsa, buyurun, verin. Mən o iki ay ərzində nələr baş verib, onu artıq belə deyək ki, bu müsahibənin ikinci və ən maraqlı yerləri olacaq düşünürəm. Əsas mənim əsas hissəsi bu. Yəni, əvvəlki hissəsi ümumi bir bilgi idi ki, çünki yenə deyirəm ki, siyasətdən uzaq insanlar da bu prosesdə idi və onlar bilməli idi ki, mən niyə həbsdəyəm və mən bu mübarizədə hansı itkilər olub, onlar bilməli idi. Əsas nə baş verib? Deməli, bu iki ay ərzində mənə qarşı provokasiya olunub, mənə qarşı saxta ittiham irəli sürünüb ki, güya mən penitensiya xidmətinin işçisinə qarşı zorakılıq, zor tədbir ona qarşı xuliqanlıq eləmişəm, ona zərbə yetirmişəm və bu məqamda mənim üçün əsas bu proses mənim üstümdə qurulması deyil. Mənim üçün əsas məqsəd o idi ki, sabah başqa siyasi məhbusun başına bu gəlməsin deyə mən qərara gəldim ki, hansısa bir ciddi addıma atmalıyam və bu addım onunla ibarət idi ki, mən bu hökumət qarşısında nota verdim ki, mənim üçün bu ölüm ya dirim söhbət olacaq. Nəinki mənim digər siyasi məhbuslar üçün bu prinsipal bir məsələ idi. Çünki əgər bu dönəmdə mən bu hadisənin üstündən bu hadisəyə ciddi reaksiya verməzdim və düşünəm ki, bu cür provokasiyalar sabah digər çətinlikdə olan digər siyasi məhbuslar ilkindir, bayramdır, Seymur Həzidir, qiyasdır və adını çəkmənin digər siyasi məhkumlara qarşı da bu olmazardır. Mən vəkillərimi dəvət elədim həbsxanaya,
onlara öz əl yazımı verdim ki, Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə, jurnalistlərə o yazını göstərsin ki, Mehman artıq öz qərarını verdi. Bu qərar ondan ibarət idi ki, ya mənə qarşı bu haqsızlıq aradan götürülməli idi və sabah digər siyasi məhbusların başına bu hadisə gəlməsin deyə bu məsələ kökündən həll olunmalı idi, ya da ki, bu dönəmdə bu mübarizədə bir qurban olmalı idi ki, Azərbaycan hökuməti dərk eləsin ki, sabah belə bir hadisəni başqa bir Azərbaycan vətəndaşına qarşı gətirməsin. Və mən aclıq aksiyasına başladım. Bildirdim ki, bu quru aclıq aksiyası davam eləyəcək. Lakin bildiyiniz kimi, quru aclıq aksiyası o demək ki, nə su, nə yeməyi qəbul eləmirdi. İnsan, aclıq eləyən insanlar başa düşür ki, bir gün az qalmaq nə deməkdir. Ona görə, yəni onu çətindir indi video vasitəsilə insanlar çatdırmaq ki, bu aclıq nə deməkdir. Yəni, bu çox çətin bir prosesdir, çox çətin bir addımdır. Sadəcə bu addımın atırsansa ya axıra kimi getməlisən, ya da ki, getməməlisən. Mən qərar verdim ki, bu axıra kimi gedəcək, ta ki, haqsızlıq aradan götürülməyənə qədər. Aclıq aksiyasına başladım. Ayın 26-sından. İndi mətbuatda 2 gün mən araşdırdım, gördüm ki, mətbuatda nələr gedib, mətbuatda yəni kimlər mənə dəstək olub, kimlər dəstək olmayıb, kimlər öz mövqeyini bildirdi. Çünki bu dönəmdə mütləq idi ki, hər bir insan peşəsindən fərqli olmayaraq siyasətçi də ola bilər, mədəniyyət işçisi də ola bilər, musiqiçi də ola bilər, repçi də ola bilər, idmançı da ola bilər, yetim də ola bilər, yəni peşəsindən və yaşayış tərzindən asılı olmayaraq mövqeyini, hər bir insan mövqeyini bildirməli idi. Bildirməli idi və hamıya sübut olundu ki, çünki sosial şəbəkələrdə də bilirəm, bu ittihamlar var idi ki, Azərbaycan xalqı yatıb, Azərbaycan xalqı biqəyinə yanaşır bütün proseslərə. Amma bu proses bütün vətəndaşların səhnəsindəsində biz gördük ki, Azərbaycan xalqı yenə də mübariz xalqı kimi qalır. Azərbaycan xalqı yatmayıb. Azərbaycan xalqı bütün proseslərdə var və bilir ölkədə nə baş verir və bilir ki, kimlər haqlıdır, kimlər haqsızdır. 26 dekabr 2018-ci ildə mən rəsmən bəyan elədim ki, mən aclığa başlayıram. Ayın 30-u dekabr 2018-ci ildə mənim vəziyyətim biraz pisləşib, belə deyək, hüşumu itirmək üzrə idim. Deməli, Bakı İstintaq Həbsxanasında həkimləri cəlb ediblər və bildiriblər ki, əgər, mənə bildiriblər ki, əgər mən bu aclıq aksiyasını dayandırmasam, məni zorla, deməli, sistem vasitəsilə yemək yedizdirib və bunu hansısa vasitə ilə çəkib ictimaiyyətə göstərəcəkdilər. Mən özümü yəni, bu qədər alçaldılmış vəziyyətdə göstərməmək üçün mən qərara gəldim ki, yəni orada danışıqlar elə oldu ki, yaxşı. Yəni, mən başa düşdüm ki, Azərbaycan xalqı artıq bilir ki, burada nə baş verir. İctimaiyyət bilir ki, həbsxanada mənə qarşı nələr olunur. Beynəlxalq təşkilatlar bilir. Mən qərara gəldim ki, 2 mart 2019-cu ilə qədər ayaq üstə durmalıyam ki, mübarizəmi o cəzamın sonuna qədər aparım. Aparım, ayaq üstə olum və ona görə də mən başladım suyu qəbul eləməyə. Yəni, ancaq suyla ki, ayaq üstə qalım 2 mart 2019-cu il tarixinə deyək ki, bu mübarizənin, bu prosesin sonunu, yekunu görür. Mətbuatda gedirdi ki, Mehman bir gün aclıq
akses keçirdi və s. və s. Bunlar hamısı yalandı və mən də əminəm ki, bunu Azərbaycan xalqı, jurnalistlər də, normal düşünən insanlar da başa düşür ki, bu, yəni indiki dönəmdə bu cür xəbərlər olmalıdır və olacaq da. Yəni bunun qarşısını almaq olmaz. Çünki bunun həyat qanunudur. Bir yanvar prezidentə adından müraciət yayıldı. Bəli. Ümumiyyətlə necə oldu bu müraciət yayıldı? Aha. 22 yanvarda ittiham götürüldü. Bəli. Mən düşünürəm ki, Azərbaycan xalqı məndən düzünü gözləyir və o düzünü də almalıdır. Necə ki, jurnalistlər, beynəlxalq təşkilatlar, sadə vətəndaşlar bunu bilməlidir və mən bu adət-ənənəni, yəni gizli tərəfini nələr olub onu da deyəcəm ki, bu Azərbaycan xalqı bunu bilməlidir. Deməli, azlıq aksiyası başlanılıb 26 dekabr 2018-ci ildə quru aclığa başlanılıb, 30 dekabr 2019-cu ildə hüşumu itirdiyim üçün mənə deməli, o şey psixoloji təzyiqlər oldu ki, səhər şlanqla yedizdirəcəyik və mən o səviyyəyə alçatmamaq üçün məcbur oldum ki, məcbur olmadım. Mən yenə də prosesləri analiz elədim, çünki məsələ artıq ictimailəşdi, mənə də bu lazım idi, ictimailəşsin ki, bu haqsızlıq aradan götürülsün. Ondan sonra mən qərar gəldim ki, mən suyu qəbul eləməliyəm ki, 2 mart 2019-un tarixinə dək mən ayaq üstə qalmalıyam. Ayaq üstə qalmalıyam. Əgər biz bu mübarizənin nəticəsini görsəydik, necə ki, indi gördük, bunun əks tərəfi olsaydı, yəni 2 mart 2019-cu il tarixdə tam başqa bir hadisələr baş verəcəkdi və bu Azərbaycan hökuməti üçün ciddi problemlər yarada bilərdi. Ona görə də azı aksiyası eləmişəm. Belə deyək də, konkret olaraq mən 2 mart 2019-cu ilə qədər mən yenə də ancaq su ilə sonra, yəni belə deyək, yanvarın ilk 7 yanvara qədər mən suyu qəbul edirdim. Sonra artıq irəliləyiş olduğu üçün, bu işdə irəliləyiş olduğu üçün artıq başladım yoğurt maye şəklində. Maye şəklində qəbul etməyə bu süd idi və s. Əlbəttə ki, hökumət yönlü mətbuat da yazırdı ki, bəs mehman qida qəbul edir, Azərbaycan hökumətinin nümayəndəsilərlə açıq aydın bəyan edirdi ki, mehman qida qəbul edir. Hamı başa düşməlidir ki, onu əsas prinsipal məsələ odur ki, hamı başa düşməlidir ki, mənim həbsanadan dediyim sözlərin cavabdehləri iki şəxs idi. Bu vəkillərim idi, bir də qardaşım. Əgər onlar, əgər nəsə baş versəydi, bunlar yəni, söz çatdıracaqdı. Azərbaycan hökuməti əgər bu, elə hesab eləyirsə, Mehman Hüseynovun süd içməyi və ya yoğurtu maya şəkilində içməyi qida qəbulu kimi hesab edirsə, bunu belə də qəbul edəsinlər də. Yəni, biz onlarla, yəni onlar bizə sübut edirlər ki, qatıq qara rəhdədir. Biz də indi demək həmin anda sübut edəməyik ki, budur. Yəni, əgər hansı vətə insanlar hesab edirsə, süd qəbul eləmək qida sayılırsa, qoy hesab eləsinlər. Amma mən zaten mənim vicdanıma onu dərk edir ki, mənim bilirəm ki, mənə görə çöldə artıq eləyənlər var və mən heç vaxt onların belə deyək də, gözləntilərini doğrultmayacaq bir adımdan atmazdım. Mən aclığımı davam edirdim, əgər hökumət hesab edirsə, süd, yoğurt qəbul eləmək, qida çox qoy, onları elə hesab eləsinlər. Amma mənim tələbim var, mənim deməli, tələbim var, mənim mübarizəm davam edir və mübarizənin nəticəsini gözləməli idi. Prezidentin sualdan verək, bir dəqiqə sualım var. Mənim sualına cavab verilmədə? Prezidentin müraciət. Azərbaycan Respublikasının prezidentinə müraciət. Əlbəttə ki, hamı yenə də fikir, yəqin düşünür ki, mən indi onun boynunu atacam ki, Mehman Hüseynov bunu eləməyib, mənim adımdan eləyiblər. Xeyr, bugün mən açıq aydın bildirirəm ki, o müraciəti mən yazmışam, əlbəttə ki, imzalamışam. O müraciəti mən imzalamışam, əlbəttə ki, hansısa şərtləri irəli sürə-sürə. Çünki müraciətdə elə bir məqam var idi ki,
yəni orada bildirilmiş ki, hadisə baş verib, amma bəlkə bu hadisəni bağışıqla eləyək. Lakin mən o Azərbaycan hökumətinin nümayəndələrinə bildirmişdim ki, bu məsələ mənim üçün nəinki mənim üçün, digər siyasi məhdudlar üçün də, Azərbaycan xalqı üçün də prinsipialdır. Burada ondan söhbət ondan gəlir ki, mən bu hadisənin iştirakçısı olmamışam. Mən Əli Abdalov adlı vətəndaşı vurmamışam. Mən bu məqamda haqsızlıq mənə qarşı olunub. Əgər və mən bildirmişəm ki, bu instansiyalarda kimdir bu, Azərbaycan Respublikası prezidenti ola bilər və s. və digər. Bu hamıya çatmalı idi ki, Mehman Hüseynova qarşı haqsızlıq olunub. Və Mehman Hüseynova qarşı əgər haqsızlıq olunubsa, bu aradan götürülməlidir. Və əgər bu aradan götürülmə o pilləsi, əgər Azərbaycan Respublikasında bu bir şəxs onu həll edə bilirsə, qoy o da bilsin, qoy o da öz mövqeyini bildirsin ki, bu artıq mənim, yəni tək Mehman Hüseynov yoxdur. Bu sabah başqasının da başına gələ bilərdi. Şərt nə dedin, hansı şərt? Şərt o idi ki, mənim bildirmişlər ki, müraciət belə olacaqdı ki, ki, olub hadisə, amma mən istəyirəm ki, peşmanam və barış olsun. Amma mən müraciətdə şərtimi ilə sürdüm ki, xeyr, belə bir şey olmayacaqdır. Mənim dediyim əgər söz prezidentə çatmalıdırsa, düzü çatmalıdır. Necə ki, Azərbaycan xalqına o çatmalıdırsa və çatır. Düz oydur ki, bu hadisə baş verməyib, mən həmin hadisədə iştirak eləməmişəm, mən Əli Abdalov vurmamışam, mənə qarşı haqsızlıq olunub. Əgər bu məsələni Prezident İlham Əliyev öz səlahiyyətlərindən istifadə edib bunu qarşısına ala bilərdirsə, qoy alsın. Yəni, mən müraciətdə bildirmişəm ki, mən vurmamışam, mənə qarşı haqsızlıq olunub və bu haqsızlıq aradan götürməlidir. Yəni, bu müraciət belə idi. Bəlkə, izah edəsiniz ki, bax, bu qeyri-hökumət təşkilatlarının nümayəndələri sizlə görüşdü və sonra bəyanat yayılır. Bu bəyanatla onların görüşü arasında fərqli və oxşar cəhətlər nə idi? İkinci, Avropa İttifaqının daxil olan dövlətlərin nümayəndələri sizlə görüşdü. Bu görüşdə hansı hadisələr baş vermişdi, hansı məsələlər qaldırılmışdı və mətbuatda çıxanlarla onun arasında fərq var idi mi? Fuad bəy, bir də bu proseslə bağlı indi məsələlər nə yerdədir, hüquqi məsələlər hara gedibdir, Avropa İttifaqı məhkəməsindədir, yoxsa arada bununla bağlı xahiş edirəm, vəkillər danışsın. Yenə də mən əsas mənsub vacib Azərbaycan xalqı düzünü bilməlidir. Bəli, mən bilirəm ki, araşdırdım ki, məhbubatda bəziləri qınırdılar ki, niyə hökumət yönlü hüquq müdafiəçiləri mən qəbul eləmişəm. Mən onları qəbul eləmişəm, yaxşı eləmişəm. Niyə? Çünki mən bu hadisədə haqlıydım və bu hadisədə mənə qarşı haqsızlıq olunub. Mən bu hadisədə qaranlıq məqamlar yox idi deyə, çünki mən bilirəm ki, mən təmiz insanam, mən bilirəm ki, mənim vicdanım düzdür, vicdanım təmizdir və mən ona görə də həbsanədə olub. Mənim yanıma, əgər mən bilirəm ki, o hüquq müdafiəçilər niyə yanıma gəlmişdir və ona görə əgər mən həmin anda mənim yanıma hökumət yönlü hüquq müdafiəçiləri ombudsman gəlirsə, mən onları da qəbul edəcəm. Əgər mənim yanıma azad fikirli, azad müstəqil hüquq müdafiəçiləri gəlirsə, mən onları da qəbul edəcəm. Müxalifət yönlü də hüquq müdafiəçiləri qəbul edəcəm. Avropadan gələn diplomatik korpusları da qəbul edəcəm. Hökumət yönlü, müstəqil, sözün düzünü deyən jurnalistləri də qəbul edəcəm. Məni sevən insanları, sevməyən insanları da qəbul edəcəm. Çünki bu məsələdə mən bilirdim ki, mən rahatam, mən təmizəm, mənim vicdanım təmizdir. Bu məqamda mənə qarşı haqsızlıq olunub və bu məqamda nə hökumət yönlü insanlardan, nə belə deyək də, hakimiyyətdə olan insanlardan, nə müxalifətdə olan insanlardan heç bir məqamı gizlətmək düşünürəm ki, ehtiyac yox idi. Ona görə də mən qəbul edirdim, onlara öz sözümü bildirirdim və həmin prosedurda mən nəinki ancaq özümü düşünmürdüm. Mənlə əziyyət çəkən digər siyasi məhbuslarında həbsdən azad olunmaq şərtlərini də mən orada bildirmişdim ki, bugün mənim tələbim mənim azadlığıma çıxmanı deyil. Bu, mənim tələbim odur ki, sabah başqa siyasi məhbusun başına bu gəlməsin və mən əgər onu da axırda, nəticədə axırda da bildirəcəm ki, əgər mən bugün azadlıqdayamsə, bu proses dayanmamalıdır. Mən azadlıqdayamsə, mən tələb edirəm ki, Azərbaycan hökumətindən bu mart, Novruz bayramı gəlir, həmin
Ərəfədə digər mənim dostlarım, qardaşlarım, hansı ki həbsdə əziyyət çəkirlər, onlar da azad olunmalıdır. Çünki onlar da, belə deyək də, onlar da şərləniblər, onlar da mənə kimi mübarizə aparıb və öz fəaliyyətlərinə görə bugün həbsdədirlər. Mən bütün Azərbaycan xalqını fürsətdən onu da bildirmək istəyirəm ki, bütün Azərbaycan xalqını səsləyirəm ki, o həbsxanada hələ də əziyyət çəkən digər siyasi məhbuslara da mütləq şəkildə dəstək olmalıdırlar. Bu an mənim azadlığa çıxmaqla bitməməlidir. Bu proses böyüyüb, Azərbaycan xalqı artıq bilir ki, ölkədə nə baş verir və biz, mən öz adımdan belə deyək də, mən çox böyük mənim gözləntilərim var ki və mən çox ümid edirəm ki və düşünürəm ki, Azərbaycan hökuməti yaxşılığa doğru, islahatlara doğru əgər addımlar atırsa, bunu sübut olaraq mart ayında, Novruz bayramı ərəfəsində ya amnistiya aktı və ya digər bir hansısa jesti ilə digər haqsız həbsdə olan siyasi məhbusların bu İlkin Rüstəmzadədir, Qiyas İbrahimovdur, Bayram Məmmədovdur, Seymur Həzidir, Əfqan Muxtarlıdır, Gözəl Bayramlı, Arifə Sadıqlı və s. Onlar, deməli Azərbaycanda 127 siyasi məhbuslar var, adlarının hamısını çəkəmirəm. Əsas məsələ, bu insanlar, adı çəkdiyim insanlar mütləq azad olmalıdır. Bizim tələbimiz də odur. Mən buradan yenə də Azərbaycan hökumətinə, jurnalistlər vasitəsilə bir çağırış edirəm ki, yəni biz bununla nəticələnmirik ki, mehman azadlığa çıxdı və salam, cüt tamam. Mənim bugün tələbim odur ki, və istəyim odur ki, mən digər əziyyət çəkən qardaşlarımı da bugün yanımda görmək istəyirəm. Bir salam var mənim. Vəkilin sualım da. İcazə verin, mən sualı cavab verim. Deməli, Avropa İnsan Hüquqları Məhkəməsində Mehman Hüseynovun iki ərizəsi var. Bu ərizələr birinci məhkumluğuna əlaqəli ərizələrdir. Ona qarşı qeyri-insanlı rəftara, işgəncəyə yol verilməsinə dair yəni verilmiş ərizədir. Bir də onun barəsində o hökm çıxarılan zaman sonradan apellyasiya və ali instansiya məhkəmələri hökm qüvvəsində saxlayandan sonra biz şikayət vermişik. O şikayət də qeydiyyat nömrəsini alıb. O da onun barəsində ədaləti məhkəmə araşdırması hüququnun pozulması, ciddi şəkildə pozulmasına bağlıdır. Və bir şeyi mən deməli əlavə edeyim ki, yəni Mehman Hüseynov işi onu tam aşkarlığına nümayiş etdirir ki, Azərbaycan Respublikası penitensiar sistemində çox ciddi problemlər var, xüsusən onun rəhbərliyində. Siz təsəvvür ediniz ki, Mehmanla bağlı, Mehmana ikinci iş üzrə ittiham veriləndən sonra biz vəsatətlə müraciət elədik. Həmin o cəza 14 sayılı cəza çəkmə müəssisəsinin hadisəni, belə deyək, qeydə ala biləcək müşahidə kameralarının görüntüləri əldə edilsin, tələb edilsin penitensiar xidmətdən. Həmin bizim vəsatət təmin edilmədi. Vəsatətin təmin edilməməsi üçün əsas bu göstərildi ki, penitensiar xidmətinin məktubuna görə 14 sayılı cəza çəkmə müəssisəsinin müşahidə video kameralarının yaddaş qurğuları yoxdur. Təsəvvür edirsiniz? Yəni, yaddaş qurğuları yoxdursa, o müşahidə kameraları nə üçün orada quraşdırılıb? Bir şey də mən sizə istəyirəm deyim. Yəni, bu Mehman Hüseynovla bağlı vəkillər arasında iş bölgüsünə uyğun olan daha çox əziyyəti Şəhla xanım çəkirdi. Çünki onunla görüşən əsas etibarilə Şəhla xanım olurdu və Şəhla xanımla da bağlı bir sıra belə deyək, problemlər olub, əgər söyləmək istəsə özü deyək. Aha, tatlı mənim sualı var idi ki, mənlə həbsxanada görüşən insanlar çıxıb çöldə nə yayırdılar? Mən onu da dərk edirdim ki, bunlar düzünü yaymayacaqlar. Deməli, hüquq müdafiəsi, ambulsun və digər insanlar, mən bir məhsəfli istəyərim, bu varsa, yoxsa. Deməli, burada problem o idi ki, bunlar çıxıb bildirirlər ki, mehman şəraiti yaxşıdır, mehman ayaq üstədir, mehman heç bir
problemi yoxdur. Mən yenə də azbıza halına və jurnalistlərə səslənirəm ki, mənim tələbim mənim kamerada olan şəraitimi yaxşılaşdırmaq tələbi deyildi. Yəni mən həbsxanədə ola-ola PlayStation istəmirdim. Mən demirdim ki, mənə gündə restorandan kebab gəlsin mən yeyim. Mən demirdim ki, mənə gündə orada əyləncə teatr qursunlar. Mənim tələbim o idi ki, mənə və digər siyasi məhbuslara qarşı olunan haqsızlıq aradan götürülsün.